Geceler dururam, baxıram aya. Bir anlık yadıma düşürsən ana. Deyirəm olaydı köhnə illərim. Kaş sənin yanında olaydım ana. Günlərim getməyir, sayı qutarmır. Anamın həsrəti qəlbimi yarır. İstərəm anamın yanında olum. Amma ki nə edim, bu alınmayır. Anadır bəxş edən dünyaya məni. Nə inirəm anasız keçən illəri. Yadıma düşəndə ana sözləri. O anda çoxalır Ömərin dərdi. Həyatda səhvlərim olubdur mənim. Çox heyif həyatın qədrin bilmədim. Anamdan xəlbəti iş çevirərdim. Bağışlayana səhvimi bildim. Üzmə gəl özünü, qırma qəlbini. Bilirəm bilmədim sənin qədrini. İndi anlayıram, başa düşürəm. Cənnət verə bilməz mənə ətrini. Bağışla balanı, bağışla ana. Səni əvəzləyən gəlməz dövrana. Çox əzab çəkmisən, bunu bilirəm. Qoymaram mən daha qəlbin odlana. Ay ana, son sözüm budur, bax sənə. Nə olar sözümə, qulaq as yenə. Heç nəyin dərdini salma qəlbinə. Həminən o dərdlər gələr Ömərə.